İtlərin döyülərək təlim olunması yol verilməzdir və hər bir halda heyvanlara şiddətə qınayırıq. Ancaq bir çox işbazlar metodikanın və təlim nəzəriyyəsini düzgün bilmədiklərinə görə itlərə əzab verərək, yəni onları bir növ döyərək və yaxud da ki, psixoloji təsir altına salıb təlim etməyə çalışırlar. Bu zaman isə it təlimçidən komanda alarkən quyruğunu qısır və yaxud da ki, natamam şəkildə bu komandanı yerinə yetirir. Yəni, məcburiyyətdən və qorxudan bu komandanı yerinə yetirir. Halbuki itə komanda verilərkən, itin təlimçisinin və yaxud da sahibi itə komanda verərkən, itin diqqəti təlimçinin və yaxud sahibinin üstündə olur və gözlərini ondan çəkməməlidir. Həmçinin də verilən komandanı bir dəfəyə, bir səsdə yerinə yetirməli və ikinci, üçüncü komanda olmadan tərpənməməlidir. Hər bir halda itinizə təlim və tərbiyəni özünüz keçməyə cəhd edin. Əgər bu alınmarsa və yaxud da ki, vaxtınız yoxdursa, kinoloq seçimində çalışın düzgün kinoloqa desin ki, gələcəkdə itinizdə psixoloji problemlər olmasın.